Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Quba rayonunun Güləzi kəndində torpaq sürüşməsi baş verib. Xəbər verilir ki, hadisə zamanı kəndin əsas giriş-çıxışı yolu bağlanıb. Əraziyə texnikalar cəlb olunub, yolda hərəkət bərpa olunub. Yerli sakinlər bildirib ki, ərazidə hazırda da sürüşmə aktivliyi qalmaqdadır. Qeyd edək ki, uzun illərdir Güləzi kəndində torpaq sürüşməsi müşahidə olunur. Ən güclü torpaq sürüşməsi 2010-cu ilin aprel ayında baş verib. Nəticədə 30-a yaxın fərdi ev zədələnib. Sakinlər üçün Yeni Güləzi kəndindən yeni fərdi evlər inşa edilərək ora köçürülüblər. Lakin əhalinin bir qismi hələ də Güləzi kəndində yaşamaqdadır. Amerikalı maliyyəçi Jeffrey Epstein ABŞ prezidenti Donald Trump'ın əmri ilə öldürülüb, çünki o ad çəkmək istəyirdi. Xəbər verilir ki, bunu pedofillikdə ittiham olunan Jeffrey Epstein'in qardaşı Mark Metro qəzetinə müsahibəsində bildirib. Qəzet yazır ki, Trump Epstein'in ölümü ilə bağlı heç vaxt ittiham olunmayıb və bu ölüm hadisəsi intihar kimi qiymətləndirilib. Xatırladaq ki, Jeffrey Epstein 2019-cu ilin iyulunda New York ştatında saxlanılıb. Ona qarşı azyaşlı qızların istismarı ilə bağlı ittiham irəli sürülüb, amma o həmin ilin avqustunda həbsxanada kamerasında intihar edib və bundan sonra cinayət işinə xitam verilib.